Salam hörmətli izləyicilərimiz. Bu gün də Xırdalan şəhərində 2 və 9 nömrəli məktəbə yaxın bir mənzilimizin tanıtımına girirsə, mənzilimizin mətbəx hissəsi çox gözəl, ideal vəziyyətdə yığılıb. Kombisi var, isitmə sistemi, mətbəx mebeli qalır. Əşyalı, gözəl vəziyyətdə bir evdir. Bura girişdə mənzilimizin sanitar qovşağı. Stayak duş, gözəl işləmələr, dəsmal qurudan, hər şey ideal vəziyyətdə təşkil olunub. Deməli, keçdik. Bura yataq otağı. Dediyim kimi, əşyalı qalacaq. Çox gözəl, səliqəli, işıqlı bir otaqdan ibarətdir. 32 metr kvadratdır. Deməli, hər şey var. İnterneti, ondan sonra isitmə sistemi kombi, gördüyünüz kimi mətbəx mebeli, paltar yanı, hər şey öz yerindədir. Burada kombi yeri. Yəni bir tərəfdə balkon. Gözəl evdir. Evimizin qiyməti 65.500 manat nəzərdə tutulub. Real alıcıya cüzi endirim nəzərdə tutulur, dəyərli izləyicilər. Sağ olun, gələn görüşlərə qədər.